13-cü il iyunun 6-sında Sumqayıt şəhər sakini 77 yaşlı Əbülfəz Əliyev yatmış vəziyyətdə olan oğluna 12 bıçaq zərbəsi vurmaqla onu qəsdən öldürməyə cəhd göstərib. Nədən vurdun axı? Bıçaqla. 2013-cü il iyunun 25-də Sumqayıt şəhərində əvvəllər 3 dəfə məhkum olunan Habil Həsənov 16 kalibrli ov tüfəngindən atəş açmaqla baldızını qətlə yetirib. Göz qəfəsi nahiyəsindən atəş açaraq qəsdən öldürmüşdür. Cinayət işləri kriminalda. 2013-cü il iyunun 6-sı günorta saatlarında Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çoxsaylı bıçaq xəsarətləri ilə şəhər sakini 1980-ci il təvəllüdlü Araz Əliyev gətirilib və üzərində əməliyyat aparılmaqla həyatı xilas edilib. Araşdırmaya başlayan polis əməkdaşları aydınlaşdırıblar ki, zərər çəkəni yaşadığı evdə atası öldürməyə cəhd göstərib. Məlum olub ki, hadisə yeri Sumqayıt şəhəri 4-cü məhəllə, Əzizbəyov küçəsi ev 17/18 mənzil 7-dir. Evə baxış keçirilərkən dəhlizin döşəməsində və otaqda qan ləkələri aşkar edilib. Şübhəli şəxs qismində 1936-cı il təvəllüdlü Əbülfəz Əliyev saxlanılıb. O, oğlu Araz Əliyevi qətlə yetirmək niyyəti ilə bıçaqla vurduğunu etiraf edib və cinayətdə istifadə etdiyi soyuq silahı polis əməkdaşlarına təhvil verib. Fakt üzrə şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlayıb. Təyin edilmiş məhkəmə tibbi ekspertizasının rəyinə görə Araz Əliyevin baş nahiyəsində və bədəni üzərində ümumilikdə 12 ədəd dəşilmiş-kəsilmiş yaralar aşkar edilib. İstintaqla müəyyən edilib ki, Əbülfəz Əliyev oğlu Araz Əliyevin nikahdan kənar doğulduğunu iddia edib, arvadı Fəridə ilə boşandıqdan sonra onunla habelə oğlunun ailəsi ilə eyni mənzildə yaşamağı davam edib. Uzun müddət ərzində o mütəmadi olaraq ailə məişət zəminində yaranan müxtəlif səbəblərdən onlarla dava edib. Arvadına, oğluna və gəlininə pnevmatik tapancadan müxtəlif dərəcəli bədən xəsarətləri yetirdiyinə görə ağır cinayətlərə dair işlər üzrə məhkəmənin 31 may 2005-ci il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 128 və 228-ci maddələri ilə məhkum edilib. Cəzasını çəkib qurtardıqdan sonra da növbəti dəfə 6 iyun 2013-cü ildə saat 14:30-da Araz Əliyevin ona evdə səs-küy salması ilə bağlı tutduğu iradı özünə qarşı təhqir kimi qəbul edib şəxsi münasibətlər zəminində qisas almaq niyyəti ilə onu qəsdən öldürmək qərarına gəlib. Oğlunun birgə yaşadıqları öz otağında ailə üzvlərinin olmadığı vaxt divan üzərində üzü üstə yatdığını, bununla da müqavimət göstərmək imkanının məhdudlaşdığını dərk edib bu vəziyyətindən istifadə edib məqsədini həyata keçirib. Mətbəxtən ət doğrayan bıçağı götürən Əbülfəz Əliyev ona əvvəlcə baş nahiyəsinə zərbələr endirərək qapalı kəllə beyin travması, beynin yüngül dərəcəli əzilməsi, alın nahiyəsinə 9 ədəd, Araz Əliyev zərbələrdən ayılıb onu özündən kənara itələmə ilə əlindən çıxıb otağı tərk edərkən, onu arxadan tutub yerə yıxmaqla döş qəfəsinin sol yarısına 3 ədəd dəşilmiş-kəsilmiş xəsarətlər yetirib. Hadisə yerindən qaçan zərər çəkən qonşuların köməkliyi ilə xəstəxanaya çatdırılıb, vaxtında ona tibbi yardım göstərildiyindən Əbülfəz Əliyev digər şəxsi həyatdan məhrum etməyə yönəlmiş əməli iradəsindən asılı olmayan səbəblərə görə başa çatdıra bilməyib, Araz Əliyevi qəsdən öldürməyə cəhd edib. Ən çox mübahisə o arvadın üstündədir ki, o arvad bunların hamısını qızışdırır. İblisdir. Hansı arvad? Mənim keçmiş arvadım. O da ki, günahkarı məhkəmə olubdur ki, məhkəmə bilir ki, bunlar düşməndilər, gətirib mənim evimə gətirdi, səzlərindən soxdu. Peşmansan əmərinə görə? Niyə peşman olurum? Onlar çünki niyə o evdə yaşamamalı idilər? Mən evlənməli idim, mənim arvadım olmalı idi, mənim patalarımı yuyan olmalı idi, ev eşiyimi silib süpürən, yeməyimi hazırlayan olmalı. Onlar elədirlər ki, mənə gətirdilər, saldılar indi beləncə vəziyyət. Bıçağı alandan sonra bunu qoyun tərəfdə, birinci başına məsələn. Neçə zərbə bu bizim ilik? Deyəsən, 4 zərbə. Bıçağı deyirsiniz, bura atmışsınız. Bəli, bura atmışsınız. Peşmançılıq şəkdir, heç bir peşmançılıq.
Bakı Şəhər Prokurorluğu İstintaq İdarəsi tərəfindən istintaqa aparılmış 102-508 sayılı cinayət işi kriminalda. İş üzrə təqsirləndirilən şəxs qismində dindirilmiş Əbülfəz Əliyev bildirib ki, iyunun 6-sında səhər dəniz kənarı parkına gedib və bir müddətdən sonra evə qayıdıb. Dəhliz qapısını örtülü görüb, Arazgilin otağında heç kimin olmadığını zənn edib. Çaydanı qaz sobasının üzərinə qoymaq istərkən, oğlunun ünvanına işlətdiyi təhqir edici sözləri eşidib. Əslində çaydanı qızdırmaq üçün qoyarkən hər hansı səs və ya araza narahatçılıq yaratmadığı halda sonuncunun qışqıraraq işlətdiyi ifadə uzun illər ona qarşı etdiyi kobud rəftarını yenidən göz önündə canlandırıb. Əbülfəz Əliyev oğlunun hərəkətini növbəti təhqir kimi qəbul edərək ona qarşı nifrət və qisası artırıb. Bir müddət sonra o Arazın otaqda tək divanda yatdığını dəqiqləşdirib. Əbülfəz oğlunun cavan və qüvvətli, özünün isə ahıl yaşda olduğunu, sonuncu ayıq olarsa müqavimət göstərəcəyini, onu öldürməyə gücü çatmayacağını düşünüb. Arazı məhz yatdığı vaxt qətlə yetirməyə qərarlaşdırıb. Mətbəxtən xəncərə bənzər ət doğrayan bıçağı götürərək oğlunun yatdığı otağa keçib. Bıçaqla əvvəl onun baş nahiyəsinə 6 zərbə indirib. Araz ilk zərbələrdən oyanıb, onun əlindən çıxmağa çalışsa da buna imkan verməyib zərbələrini davam etdirib. Oğlu təpik atıb onu özündən kənara itələyib. Divandan yerə düşərək qaçmaq istədikdə ayaqları qan içərisində, döşəmə isə linoleum olduğundan sürüşüb yerə deyib. Bundan istifadə edən Əbülfəz Əliyev Arazı arxadan döşəməyə sıxmaqla yerdən qalxmasına imkan verməyərək kürək nahiyəsindən növbəti iki bıçaq zərbəsi vurub. Oğlu əl-qol ataraq bıçaq zərbələrindən yayınıb müqavimət göstərməklə əlindəki aləti almağa cəhd edib. Buna nail ola bilmədiyi də təpik ataraq onu özündən itələməklə uzaqlaşdırıb, ayağa qalxıb və həyətə qaçıb. Aslında belə oldu ki, mən gəlmişəm çay hazırlayıram içirə. Mənə dedi ki, heyvan deyə nə deyir, hayla səs eləyəcək. Halbuki səsim zadım, heç zadım yox idi, bir sakit sənə çay qoydu. Və mənə bu heyvan deyə mənə təsir elədi, götüm apardı, vurdu. Nəyləm vurdun axı? Bıçağla. Bəs niyə yatdığı yerdə vurmuşsan? Hə, yatmışdı da, uzanmışdı. Ya, o sənə sözü deyəndən sonra vurmadın, gözlərdən yatsın sonra vurdun. Yatmışdı da, hə, elə o. Zərər çəkmiş şəxs qismində dindirilmiş Araz Əliyev, atası Əbülfəz Əliyevin anasından boşanıb, onlarla bir mənzildə yaşadığı müddət ərzində daim bağlı saxladığı otağından pulunun və ya ev əşyalarının oğurlandığını bəhanə gətirərək davadalaş saldığını bildirib. 2004-cü il oktyabrın 8-də növbəti dəfə şalvarının cibindən 880 dollar və köynə pulla 317 min manatın yoxa çıxdığını, həmin məbləğin anası Fəridə və gəlinləri yeganə tərəfindən oğurlandığını iddia edib, onlardan pullarını tələb edib. Sonra isə şəhərin ovçu mağazasından aldığı pnevmatik qaz balonlu tapanca ilə dəhlizdə əvvəlcə anası və gəlinlərinə, atasını tərksilah edərkən isə ona bir neçə atəş açaraq hər üçünə müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Oğluma da vurdum, gəlinə də dəydi, pulumu oğurlamışdılar. Özümə də 5 dənə vurdum, ölmədim. Bıçağı alandan sonra bunu, qoyun tərəfdə, birinci başına məsələn. Neçə zərbə bu uzun müdür ki? Deyəsən, 4 zərbə edin. Bıçağı deyirsiniz, bura atmışsınız. Bəli, bura atmışsınız. Peşmançılıq təqdir, tez bir peşmançılıq. Bakı Şəhər Prokurorluğu İstintaq İdarəsi tərəfindən istintaqa aparılmış 102-508 sayılı cinayət işi kriminalda. Bu əmələ görə atası məhkum edilib. Onun həbsdən qayıtdıqdan sonra yenə onlarla bir mənzildə yaşayacağını nəzərə alan Araz Əliyev, onun qayıtmasına bir neçə gün qalmış, ailə üzvləri ilə kirayə evə köçüb. Amma bir müddətdən sonra kirayə pulunu verə bilmədikləri üçün yenidən öz mənzillərinə qayıtmaq istəyiblər. Atası onları evə buraxmadığından, anası atasına qarşı mənzildən istifadə qaydalarının müəyyən olunması tələbinə dair Sumqayıt Şəhər Məhkəməsində iddia qaldırıb. Sonra isə Sumqayıt Apellyasiya Məhkəməsinin mülki işlər üzrə kollegiyasına müraciət edib. Apellyasiya şikayəti tam təmin edilərək onlar göstərilən mənzilin iki otağına köçürülüblər. Mənzil birinci mərtəbədə yerləşdiyindən böyük qardaşı Azər otağın birinin qapısını həyətə açaraq
Onu iki otağa uyğunlaşdırıb, ailəsiylə orada, Araz isə anası, arvadı və iki uşağı ilə ikinci otaqda yaşayıb. Atası əvvəlki hərəkətlərini davam etdirib, mütəmadi dava salaraq onları hədəliyib, oğul ata kimi söhbət edib. Onlara olan nifrətinin səbəbini soruşduqda, atası anasının ona xəyanət etdiyini, bu səbəbdən fürsət düşən kimi Arazı və anasını öldürəcəyini bildirib. Atası bunlarla kifayətlənməyib, qəsdən söz-söhbət salmaq üçün dəhlizdə və mətbəxtə uşaqlarının və arvadının gözü qarşısında alt paltarda gəzib, yanlarından keçərkən ünvanlarına nəlayiq və ədəbsiz ifadələr işlətməklə onları münaqişəyə təhrik edib. Ayın 6-sında səhər saat 10 radələrində işdən evə qayıtdıqda atası evdə olmayıb. Yoldaşı ilə uşaqları, həmçinin anası getdikdən sonra yatdığı otağın qapısını bağlamadan divanda yuxuya gedib. Hansı müddət keçdiyini, atasının nə vaxt evə gəldiyini bilməyib. Qəflətən baş nahiyəsindən ardıcıl zərbələr hiss edib yuxudan ayılarkən yanında qəzəbli, əlində böyük dəstəyi və diyəsi olan bıçaqla ona növbəti zərbə endirən atası Əbülfəzi görür. Məlum olduğu kimi, nəticədə Araz Əliyev atasını kənara itələyərək çölə qaçıb, səsküyə çıxan qonşulardan qardaşı Azəri çağırmağı xahiş edib. Atası qonşuların həyətə toplaşdığını, onun isə qaçaraq uzaqlaşdığını görüb arxasınca gəlməyib. Qonşular qardaşı ilə birlikdə onu dərhal xəstəxanaya çatdırıb üzərində vaxtında əməliyyat aparıldığından onun həyatı xilas edilib. Şahid qismində dindirilmiş Azər Əliyev bildirib ki, günorta saat 2-də ikinci mərtəbədə yaşayan qonşusu həyəcanlı şəkildə onu səsləyib atasının qardaşını vurduğunu deyib. Ora gələrkən dalanın qarşısında Arazın bədənindən və başından qan axdığını görüb, ona ilkin tibbi yardım göstərilməsi üçün həkim çağırıb. Atasının nə üçün belə hərəkət etdiyini öyrənmək məqsədi ilə Əbülfəz Əliyevin yaşadığı otağa keçərkən onun hamam otağında 40-45 cm ölçüdə olan iri həcimli bıçağın tiyəsində olan qanı yuduğunu görüb. Törətdiyi əməlin səbəbini soruşduqda sonuncu acıqlı şəkildə onun çıxıb getməsini tələb edib. Şahid qismində dindirilmiş Fəridə Əliyeva bildirib ki, məhkəmə qərarı ilə yenidən öz mənzillərinə qayıdandan sonra əri tez-tez gah qab-qaşığın, pulunun, yaxud lazımsız müxtəlif məişət əşyalarının bağlı saxladığı otağından oğurlandığını bəhanə gətirərək onları münaqişəyə cəlb etməyə çalışıb. Ona və uşaqlarına qarşı ürəyindəki nifrəti çıxartmayıb. Ayrı yaşasalar da, onunla üz-üzə gəlməmək üçün Əbülfəzin istifadə etdiyi kommunal xərclərini də özü ödəyib. Oğlu Araz iri tutumlu yük maşınlarının təkər ustası olub. Ayın 6-sında o evə yorğun gələrək divanda yatıb. Otaqda sakitlik olsun deyə Fəridə Əliyeva nəvələri və gəlini ilə birlikdə diş həkiminə yollanıb. Müalicədən sonra isə gəlini evə yola salıb özü bazara gedib, lakin bir neçə dəqiqə keçmiş, sonuncu ağlaya-ağlaya yanına gəlib xəbər verib ki, qaynatası Arazı bıçaqla vurub, vəziyyəti ağır olduğuna görə onu xəstəxanaya aparıblar. İstintaq orqanı Əbülfəz Əliyevin əməlini Cinayət Məcəlləsinin 29.120.1-ci maddəsindən 29.120.2.9-cu aşkar sürətdə köməksiz vəziyyətdə olan adamı öldürməyə cəhd maddəsinə tövsif etməklə cinayət işini baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərib. Məhkəmə iş üzrə toplanmış sübutların məcmusuna qiymət verib nəticəyə gəlib ki, Əbülfəz Əliyev köməksiz vəziyyətdə olan oğlunu öldürməyə cəhd göstərməklə Cinayət Məcəlləsinin müvafiq maddəsində nəzərdə tutulan cinayət əməlini törədib. Məhkəmə təqsirləndirilən şəxsin həmin maddənin sanksiyası həddində müəyyən müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum olunmasını məqsədə uyğun hesab edib. 2013-cü il dekabrın 27-sində məhkəmənin hökmü ilə 77 yaşlı Əbülfəz Əliyev cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 11 il 3 ay müddətinə azadlıqdan məhrum olunub. Bıçağı alandan sonra bunu qoyun tərəfdə, birinci başına məsələn. Neçə zərbə bu uzun müdür? Deyəsən, 4 zərbə edir. Bıçağı deyirsiniz, bura atmışsınız. Bəli, bura atmışsınız. Peşmançılıq çəkmişsiniz. Xeyr, heç bir peşmançılıq. Bakı Şəhər Prokurorluğu İstintaq İdarəsi tərəfindən istintaqa aparılmış 102-508 saylı cinayət işi kriminalda.
2013-cü il iyunun 25-də Sumqayıt şəhərinin Kimyaçılar qəsəbəsində qətl törədilib. Daxil olan məlumatla əlaqədar hadisə yerinə yollanan əməliyyatçılar evdə odlu silahla öldürülmüş qadın meydi aşkar ediblər. Hadisədən 3-4 saat sonra isə Postpatrul xidmətinin əməkdaşları şəhərin 32-ci məhəlləsində cinayəti törətməkdə şübhəli bilinən 39 yaşlı Habil Həsənovu saxlayıblar. iyun 2013-cü il tarixdə saat 20 radələrində 1974-cü il təvəllüdlü Habil Həsənovun 16 kalibrli ov tüfəngindən atəş açaraq şəxsi münasibətlər zəminində Kimyaçılar qəsəbəsi Təmir Tikinti İdarəsinin inzibati binasında müvəqqəti məskunlaşan Baldızı Zəngilan rayon sakini 61 yaşlı Nübar Novatalıyevanı qəsdən öldürməsi faktına görə ayın 26-sında şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlayıb. Həmin gün cinayəti törətməkdə şübhəli bilinən Habil Həsənov Postpatrul xidməti əməkdaşları tərəfindən Karvan Ticarət Mərkəzinin yanında saxlanılıb və polis idarəsinə gətirilib. Maddi sübut olaraq ondan tüfəng aşkar edilərək götürülüb. Həsənov Habil Yunus oğlu şəxsi münasibətlər zəminində Baldızı Zəngilan rayonundan məcburi köçkün olan 1952-ci il təvəllüdlü Nobataliyeva Nubar Məhərrəm qızını özündə olan 16 kalibrli qoşalüllərli ov tüfəngindən döş qəfəsi nahiyəsindən atəş açaraq qəsdən öldürmüşdür. Təyin edilmiş məhkəmə tibbi ekspertizasının rəyinə əsasən Nubar Nobataliyevanın ölümünə döş qəfəsinin boşluğa keçən sağ ağciyəri və aortanı zədələyən güllə yarası nəticəsində baş vermiş kəskin qan itirmə səbəb olub. Qadının ölümü xəsarət alandan bir neçə saniyə ərzində baş verib. Mərhuma atəş açan şəxs ondan sağda olub. Səhərsi gün Həsənovun əməli Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla adam öldürmə maddəsinə tövsif olunub. Aparılmış istintaqla müəyyən edilib ki, heç bir yerdə işləməyən Habil Həsənov Xızı rayon məhkəməsinin 7 may 2001-ci il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 221-ci xuliqanlıq maddəsi ilə təqsirli bilinib, 1 il Sumqayıt Şəhər Məhkəməsinin 13 aprel 2002-ci il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 177-ci oğurluq maddəsi ilə 3 il 6 ay və ağır cinayətlərə dair işlər üzrə Azərbaycan Respublikası Məhkəməsinin 20 noyabr 2006-cı il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə 5 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub və 2011-ci ildə cəzasının sonu ilə əlaqədar azad edilib. Bıçağı alandan sonra bunu qoyun tərəfdə birinci başına məsələn. Neçə zərbə bu uzun müdür ki? Deyəsən, 4 zərbə edilmiş. Bıçağı deyirsiniz, bura atmışsınız. Bəli, bura atmışsınız. Peşman zülü təkdir, heç bir peşman. Bakı Şəhər Prokurorluğu İstintaq İdarəsi tərəfindən istintaqa aparılmış 102-508 sayılı cinayət işi kriminalda. İş üzrə dindirilən Habil Həsənov bildirib ki, 2000-ci ildə Zəngilan rayon sakini Şahlıq Səfərov ilə ailə həyatı qurub və həmin nigahdan iki övladı dünyaya gəlib. 2011-ci il avqustun 27-sində azadlığa çıxanda eşidib ki, arvadı boşanmaq üçün şəhər məhkəməsinə ərizə verib və həmin il fevralın 3-də məhkəmə onun iddiasını təmin edib. O, özünə məxsus evin qonşuluğunda yerləşən qardaşı Vaqifgildə yaşayıb. Boşanmasına baxmayaraq daim ailəsini nəzarətdə saxlayıb, uşaqları ilə görüşüb. Bir neçə dəfə şahlıqla barışmağa cəhd edib, lakin sonuncu buna razı olmayıb. Hətta keçmiş arvadına təklif edib ki, evi iki yerə bölsünlər. Özü üçün təzə giriş qapısı açaraq bir hissəsində Habil, digərində isə şahlıq uşaqları ilə qalsın, amma yoldaşı buna imkan verməyib. Həsənov güman edib ki, bəlkə də şahlıq onunla barışa, sadəcə olaraq Baldızı Nübar buna imkan verməyib. İyunun 25-də qardaşı Vaqif evdə olmayıb. Habil evin digər tərəfindən dəniz kənarına düşüb, orada təxminən 2-3 saat tək olmaqla siqaret çəkib və ağlayıb. Uşaqlarını çox istədiyindən ailəsindən ayrı qalmaq istəməyib. Eyni zamanda ailəsinin dağılmasına səbəbkar Baldızı Nübarla qaynı Habili bildiyindən qərara gəlib ki, qadını öldürsün. Bu səbəbdən dəniz kənarında gizlətdiyi 16 kalibrli ov tüfəngini götürüb.
Lülə kanalına iki patron yerləşdirməklə Baldızın yaşadığı ev istiqamətində addımlayıb. Ora çatarkən təxminən 10 metrlik məsafədən arvadı və Baldızı onu görüb içəri daxil olublar və qapını arxadan bağlayıblar. Habil təpi ilə qapıya zərbə vurub və onun zərbəsindən qapının cəftəsi qırılıb açıldığından o içəri girib. Evə daxil olub dəhlizə keçib, oradan isə digər dəhlizə dönərək sağ tərəfdəki otağın qapısına təpi vurub. Qarşısında Nübar Novatalıyevanı görən Həsənov təxminən 1 metr məsafədən silahı onun döş qəfəsinə tuşlayaraq atəş açıb, sonuncu yerə yıxılıb. Habil evi tərk edərək küçəyə çıxıb və qonşuluqda yaşayan, taksi fəaliyyəti ilə məşğul olan bir nəfərin avtomaşınına əyləşərək şəhərə aparmasını xahiş edib. Lakin sürücü Həsənovun əlində tüfəngi görüb qışqıraraq maşından düşüb qaçdığından o həmin avtomobildən düşüb yola çıxıb və digər taksi ilə Karvan Ticarət Mərkəzinin yaxınlığına gəlib. Bir müddətdən sonra orada polis əməkdaşları tərəfindən saxlanılıb. Belə sağlığa da müdamcı peşmandır. Belə cələ düzdürəm. Bıçağı alandan sonra bunu qoyun tərəfdə, birinci başına məsələn. Neçə zərbə bu uzun müdür? Deyəsən, 4 zərbə edin. Bıçağı deyirsiniz, bura atmışsınız. Bəli, bura atmışsınız. Peşmançılıq səhqdir, heç bir peşmançılıq. Bakı Şəhər Prokurorluğu İstintaq İdarəsi tərəfindən istintaqa aparılmış 102-508 sayılı cinayət işi kriminalda. Zərər çəkən şəxsin hüquqi varisi Səfər Səfərov bildirib ki, bacısı Nübar ikinci qrup əlil olmaqla heç yerdə işləməyib və təqaüdçü olub. Habil Həsənovla ədavəti olmayıb, sadəcə görüşəndə hal-əhval tutub. Zərər çəkən sözlərinə görə Habil 2-3 dəfə məhkumluq həyatı yaşayıb. Cəza müddətinin biri arvadı şahlığı bıçaqlanması üstündə olub. Həsənov arvadı ilə boşanandan sonra müxtəlif yerlərdə qalıb. Son 2-3 ay ərzində isə qardaşı Vaqifin evində yaşayıb. Əvvəllər Habildə odlu və yaxud digər növ silahın olmasını görməyib. Arada gəzən söz-söhbətlərdən ona məlum olub ki, Həsənovun istifadə etdiyi tüfəng qardaşı Vaqifə məxsus olub. Oktyabrın 10-da Habil Həsənova Cinayət Məcəlləsinin 120.2.2-ci xuliqanlıq niyyəti ilə adam öldürmə, 120.2.4-cü xüsusi amansızlıqla adam öldürmə, 229.1-ci qanunsuz olaraq silah hazırlama və 134-cü öldürmə ilə hədələmə maddələri ilə yenidən ittiham elan olunub. Məhkəmə prosesində Habil Həsənov elan olunan ittihamla özünü qismən təqsirli hesab edib. Məhkəmə baxışı zamanı təqsirləndirilən şəxsin ittiham olunduğu əməllərin cinayət olmasını aradan qaldıran hallar onun cinayət məsuliyyətindən azad edilməsi üçün əsaslar müəyyən olunmayıb. Çünki Həsənovun bu əməlləri törədərkən anlaqlı olub, öz hərəkətlərinin ictimai təhlükəli olduğunu dərk etməsi və ağır nəticələri arzu etməsi sübuta yetirilib. Yanvarın 28-də Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə əvvəllər 3 dəfə məhkum olunan Habil Həsənov 15 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. Bıçağı alandan sonra bunu qoyun tərəfdə, birinci başına məsələn. Neçə zərbə bu uzun müdür? Deyəsən, 4 zərbə edin. Bıçağı deyirsiniz, bura atmışsınız. Bəli, bura atmışsınız. Peşmançılıq səhqdir, heç bir peşmançılıq. Bakı Şəhər Prokurorluğu İstintaq İdarəsi tərəfindən istintaqa aparılmış 102-508 sayılı cinayət işi kriminalda.